Beynəlxalq Respublikaçılar İnstitutu mart ayında Ermənistanda keçirdiyi sorğunun nəticələrini dərc edib. Axaras xəbər verir ki, respondentlərə bu bazar günü seçki olsa, hansı qüvvəyə səs verər də suala ünvanlanıb. Sorğu iştirakçılarının 21%-i hakim partiyaya, mülki müqaviləyə səs verəcəyini açıqlayıb. Köçəryanın Ermənistan bloku 4%, Sərkisyanın Şərəfin var bloku isə 1% səs toplayıb. Digər partiyalarda 1-3% civarında səs alıb. Respondentlərin 12%-i bülleteni körləyəcəyini, 30% seçkidə iştirak etməyəcəyini, 20% cavabda çətinlik çəkdiyini bildirib. Yalnız İrəvanda keçirilən sorğuda isə Paşinyanın partiyası 17%, Ermənistan bloku 5%, Şərəfin var bloku 1%, Daşnakstyun 2% və s. səs qazanıb. Qeyd edilir ki, ümumilikdə seçkilərə maraq azalsa da, Paşinyanın partiyası digər bütün partiyaların ümumilikdə topladığı səsdən daha yuxarı reytinga malikdir. Əsas rəqiblərini isə qat-qat üstələyir. Xatırladaq ki, müxalifətin aylarla tənqid və təzyiqlərinə baxmayaraq, Paşinyanın mövqelərini nəinki qoruması, hətta reytingini yüksəltməsi ciddi müzakirəyə səbəb olub.